Azərbaycan Piyanoçuluğu Məktəbinin layiqli davamçılarından olan xalq artisti Murat Hüseynov sadəcə 21-ci Pekində Görüş Beynəlxalq Sənət Festivalında ölkəmizi təmsil edib. Qeyd edək ki, mötəbər festivalda ölkəmizin klasik musiqi façlıq sənəti ilk dəfə nümayiş olunur. Şadam ki, bu festivalda həm də Azərbaycanın ifaçılıq sənətini təqdim elədim. Adana çox böyük festivaldır, çox nəhəng nüfuzlu festivaldır. Tək ifaçılar deyil, orada pop musiqisindən tutmuş operanın sənətinə qədər ifaçılar öz ifalarını təqdim edirdilər. Pandemiya dövrünə düşdüyünə görə online şəkildə keçirilib. Yanvarın 7-sindən fevralın 4-nə dək davam edən, həm real, həm də online formatda gerçəkləşən festivalda piyanoçu Azərbaycan və Avropa bəstəkarlarının əsərlərini səsləndirib. Beynəlxalq Sənət Festivalına 24 ölkənin mədəniyyət və sənət adamları qatılıb. Festivaldan əvvəl Azərbaycanlı piyanoçu haqqında Çin mətbuatında materiallar yayımlanıb, video çarx təqdim olunub. Klassik saha bu il birinci dəfə əlavə olunub. Festivalın təşkilat komitəsi sosial şəbəkələrdə çox geniş işıqlandırırdı bu festivalı və çalışmışam ki, bizim klassik sənətimiz layiqətlə göstərilsin və nümayiş olunsun. Bizim musiqimiz çox böyük maraqla qarşılanır, tanınır və sevilir. Nə qədər çox məşq etsən, bir o qədər özlərində işləməli olursan. Murat Hüseynovun çıxışı 6 onlayn kanal vasitəsilə nümayiş olunub. Festivalın bağlanış mərasimində də Çin sənətkarları ilə yanaşı Azərbaycanlı piyanoçunun da çıxışı yer alıb.